Azərbaycan Vəkillər Kollegiyasının 22 saylı Vəkil bürosunun sədri tanınmış vəkil Tahir Əlirzayev dünən həyatını itirib. Qafqazinfo xəbər verir ki, bu barədə Vəkillər Kollegiyasının sədri Anar Bağırov öz feysbuk hesabında məlumat paylaşıb. Onun sözlərinə görə Tahir Əlirzayev koronavirusdan dünyasını dəyişib. Xatırladaq ki, vəkil Tahir Əlirzayev koronavirusdan müalicə olunmaq üçün bir müddət əvvəl Türkiyəyə getmişdi. Allah rəhmət eləsin.